Salam gözəl insanlar. Bu gün mən futbol təxminlərimi qeyd eləyəcəm 14 fevrala. Birinci oyunumuz Eintrachtla Mönchengladbach oyunudur. 1x 1500 seçimi. Eintrachtın qələbə neçəsi və toplam qollar 1500. Trabzonspor Fənərbağçə qonaq komanda hər hansısa qazanar, bəli. Como Fiorentina. Como'nun qələbə neçəsi və 1500. Marseille Strasbourg toplam qollar 2.500. Getafe Villarreal qonaq komanda 0.500. Hoffenheim Freiburg toplam qollar 2.500. Kopenhagen Nordsjælland SK 1.500. Real Madrid Real Sociedad Real Madridin qələbəsi və 1.500. Lazio Atalanta toplam qollar 200. Young Boys Winterthur Young Boys'un qələbəsi və 1.500. 10 dənə oyun oldu. Uğurlar, bol şanslar. Bir də nəzərinizdə olsun 1x plus 1.500 seçimləri TFC-də yararlana bilirsiniz. TFC-də yazanlar üçün 244 763 agent kodumu yazaraq mənə də dəstək ola bilərsiniz. Uğurlar, bol şanslar. Şəxsi kuponlarım da olacaq. Telegram kanalına qoşulmaq istəyənlər Telegram kanalında da kuponlar paylaşacağam. Balaca hərflərlə bitişik şəkildə Live Score 777 yazaraq Telegram kanalıma da qoşula bilərsiniz.